Abşeron rayonunda 24 yaşlı oğlan qadına qarşı dələduzluq edib. 2001-ci il təvəllüdlü Ülvi özgənin əmlakını aldatma və etibardan sui-istifadə etmə yolu ilə ələ keçirmə məqsədi ilə tanışı Svetlana Ellazovanı ona həvalə edilmiş 1000 manatını Sabunçu rayonu Bakıxanov qəsəbəsinə apararaq ona tanışına çatdıracağına dair yalan vəd verib. Bu səbəbdən o, Xırdalan şəhərində qadından yaşayış kompleksində yerləşən evinin qarşısında nağd şəkildə verdiyi 1000 manat pul alıb, amma vədinə əməl etməyib, həmin məbləği ələ keçirib. Ülvünün barəsində Cinayət Məcəlləsinin 178.1-ci dələduzluq maddəsi ilə ittiham elan edilib. İş üzrə ifadə verən Ülvi ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, zərər çəkmiş Svetlana və qızı Ayseli uzun müddətdir tanıyır. Onlarla qonşuyam, aramızda heç bir ədavət olmayıb. Əvvəllər taksi sürücüsü kimi onları hər yerə mən aparmışam. 2025-ci ildə Aysel mənə zəng vuraraq Bakıxanov qəsəbəsinə bağlama və pul göndərmək istədiyini, lakin pula görə etibarlı adam lazım olduğunu bildirdi. Ayselə bildirdim ki, narahat olmasın, həmin bağlamanı da, pulu da apararam deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, həmin gün axşam saatlarında Ayselgilin yaşadığı yaşayış kompleksinə gəlib və onların mərtəbəsinə qalxıb. Ayseldən həmin bir ədəd bağlamanı və pulu olan qutunu götürdüm. Qutunu götürən zaman Aysel və anası Svetlana Ellazova pulu göstərdilər, ehtiyatlı olmağımı istədilər. Mən bağlamanı və pulu götürərək avtomobilimə getdim. Həmin ərəfələrdə bir neçə nəfərə borcumun olduğundan və borcumu gecikdiyindən mənə təcili pul lazım olub. Bu səbəbdən də avtomobilə çatanda dək Ayseldən aldığım pulu qutudan götürdüm. Avtomobilə əyləşən kimi Kamran adlı dostuma olan 100 manat borcumu verdim. Daha sonra Bakıxanov qəsəbəsinə gedərək içərisinə pul qoyulmuş qutunu da bağlamanın içərisinə qoydum və sonradan adını Firuzə olduğunu öyrəndiyim qadına çatdırdım. Bir qədər keçdikdən sonra Aysel zəng vurduğunu gördüm, amma ona cavab vermədim. Sonra ardıcıl zəng vurduğundan cavab verdim. Aysel və anası pulu qutuda olmadığını bildirdilər, onlara ola bilsin avtomobilə düşdüyünü dedim. Bir gün sonra isə Ayselə cavab vermədim. Aysel zəng vuraraq pulu mənim götürdüyümü dedi. Mən də onlara pulu götürmədiyimi bildirdim. Həmin qutudan götürdüyüm 1000 manatdan qalan 900 manat pulu isə borclarımı bağlamaq və şəxsi ehtiyaclarım üçün xərcləmişəm. Problemlərimi həll etdikdən sonra Ayselə həmin məbləği qaytarmaq istəmişəm. Lakin maddi vəziyyətim pis olduğundan pulu qaytara bilməmişəm deyə o ifadəsində göstərib. Abşeron rayon məhkəməsinin hökmü ilə Ülvi 7 ay 28 gün azadlığın məhdudlaşdırılması cəzası alıb, təqsirlənən şəxsin cəzaçəkmə müddətində Abşeron rayonu hüdudlarından kənara çıxmaq tapşırılıb. Onun bu müddətdə hər gün saat 22:00-dan növbəti gün saat 07:00-da yaşadığı ünvanı tərk etməsi qadağan edilib. Bundan əlavə Ülviyə elektron nəzarət vasitəsini gəzdirmək, həmin vasitənin işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək, məhkəmə qərarı olmadan yaşayış yerini dəyişdirməmək tapşırılıb. Bu hallar müalicə ilə əlaqədar olaraq xəstəxanada olması istisna edilib. Onun üzərinə cəzasının icrasına nəzarət edən orqanı iş yerinin dəyişdirilməsi və ya iş düzəlməsi barədə əvvəlcədən məlumatlandırmaq vəzifələri qoyulub. Bundan başqa Abşeron rayonunda 50-lik dərəcəsi ilə bağlı təqaüd bərpası edilməsi ilə bağlı vətəndaşa qarşı dələduzluq edilib. Şuşa rayon sakini
82-ci il təvəllüdlü Emin tanışı Rəhimin etibarından sui-istifadə edərək onun həyat yoldaşına dayandırılmış təqaüdünü bərpa etdirəcəyini yalandan vəd verib. O 12 noyabr 2022-ci ildə Mehdiabad qəsəbəsinin Qaran şəhərciyi 2 saylı binanın qarşısında Rəhimdən 1500 manat alıb. Eminin barəsində Cinayət Məcəlləsinin 178.1-ci dələduzluq maddəsi ilə ittiham elan edilib. İş üzrə ifadə verən Emin ona elan olmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, Rəhimi təxminən 2 il müddətdir tanıyır. Rəhimi mənimlə Namiq adlı şəxs tanış etmişdi. 2022-ci ilin noyabr ayında Rəhim mənə müraciət edərək həyat yoldaşının pensiyasının kəsilməsini, bununla əlaqədar onun pensiyasını bərpa edilməsinə köməkçilik göstərilməsini xahiş etdi. Mən də ona köməkçilik edə biləcəyimi bildirdim. Bununla əlaqədar tanışlarım ilə əlaqə saxladım. Bu məsələni soruşdum. Mənə bildirdilər ki, təqaüdün alınması üçün lazımi sənədlər düzgün toplayaraq təqdim etsəm, təqaüdü bərpa edə bilərlər. Buna görə də Rəhimlə əlaqə saxladım. Ona işi həll edə biləcəyimi bildirdim. İşin həll edilməsinə qarşılığında ondan 1500 manat istədim. Rəhim razı olaraq bir neçə günə mənimlə görüşəcəyini və pulu mənə verəcəyini bildirdi, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxsin sözlərinə görə 2022-ci ilin noyabr ayında dəqiq bilmədiyi tarixdə Rəhim onunla zəngləşib və pulu hazırladığını bildirərək görüşməyi deyib. Həmin gün Mehdiabad qəsəbəsində Qaran şəhərciyində görüşdük. Rəhimdən əlbəəl nəqd formada 1500 manat aldım. Rəhimə işin həllini söz versəm də lazım olan sənədləri toplaya bilmədim. Ona verdiyi pulu da öz şəxsi problemlərimə xərclədim. Ona qaytarmadım. Rəhimin həyat yoldaşının işi alınmadığı üçün pulu geri tələb etməyə başladı. Rəhimə pulun qaytaracağımı desəm də pulu qaytara bilmədiyimdən barəmdə şikayət etdi, deyə təqsirləndirilən şəxs əlavə edib. Eminin ifadəsinə görə 2024-cü ilin avqust ayında Rəhimə 180 manat, həmin ilin sentyabr ayının 8-də isə 220 manat verib. Rəhimdən 1500 manat almışam, törətdiyim əməldən peşmanam, ona vurduğum ziyanı 1100 manat hissəsindən sonradan ödəmişəm, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Abşeron rayon məhkəməsinin hökmü ilə Eminin barəsində təqsirləndirilməsinə dair cinayət işi üzrə icraata Cinayət Məcəlləsinin 73.1.1-ci maddəsinə əsasən xitam verilib, o cinayət məsuliyyətindən azad edilib. Təqsirləndirilən şəxsin barəsində seçilmiş həbs növündə qətimkan tədbiri ləğv edilib, o dərhal məhkəmə zalından həbsdən azad edilib.